80'den 90'a kadar suallarınız varsa deyin görək. Hasa baxa bilərik. Var sualınız burada? Xeyr, müəllim. Neçə suala baxırıq? 123. 93? Bəli, müəllim. 93'e baxaq. Aha, mərziyə bax, görüm indi burada. Deyir ki, they have never called me. İndi sən mənə de, işlədiyini göstər və sonra mən deyim. Nə, müəllim, nəyə görə burada? Mən inkarlar deyirəm, inkarlar götürmüşəm, təsdiqlər çıxırıq. Ona görə C variantı getdi, D variantı da getdi. İşarənə bir şey işarənə orada göstərlər. Bax, sonra sonra çıxı belə göstər. Aha, yaxşı çıxdı. Tu ilə sonra çıxdı. C variantı da so, getdi, D variantı da. Sonra qaldı A, E, bir də ki B variantları. A variantında elə düzgün variantımız A'dır. Çünki birinci tərəf bat olanda bir tərəf təsdiq, bir tərəf inkar olmalıydı. Ay, sağ ol. Yəni bata görə bu düzdür. Bəs digər tərəf B variantı? B variantında da bir has not var, inkardadır. Bir tərəfə də nivə də inkardadır. Ona görə uyğun ola bilməz. E variantında da either inkar cümlələrdə son dişlənir. Ay, ya burada bax, burada olmalıdır ya to belə çünki təsdiqdir. Ya da ki inşa she hasn't ola bilərdi. Düzdürmü? Ona görə də cavab qalır A variantı. Sonra bax, özün tapdın cavabı. Sonra hansıdır sualınız deyin görək? Mənim 103'dür bir de. 103. Aha, de görüm özündə 103. 103'də mən bunları təsdiqdə götürmüşəm. Bax, birinci xəbəri nədir burada? Birinci xəbəri tapmışam, xəbər xətçi. Xəbər hansıdır burada? Birinci xəbərimiz. Always yox, always xəbər deyil. Xəbərimiz o həssudur, görsən. Bax, biz xəbər şəkildə keçmişdik də. Əmiz var, was var və s. Düzdürmü? Always var idi onların içərisində. Hı? Xeyr. Always'i görmüşdün orada? Yox, xeyr. Always mən orada yazmamışam. Demək xəbər deyil. Always zəhvdir. Has to-nu götürdük elə. Has to. Təsdiqdir, düzdürmü? Bəli. Demək, neynirsən? Davam elə görüm. Ümumiyyətlə, has to-nun mənə qaydasını deyirsən. Has to-nun qaydasını nə dedik? Qaydada yazmışam. Has to-ya has qaytarırıq. Yox, Həvdə, həzdə. Tu gələrsə. Hə, tu və ödəyəsə gələrsə. O zaman do, does, did-dən düzəldir. Düzdürmü? Yəni biz burada variantlara do, does axtarmaq. Çünki hə, did yox ha. Çünki did keçmək. Hə, tu olsa did yox. Biz burada has to olduğunu do, does axtarmalıyıq. Aydındır? Yəni bir dənə didə görə bax, belə çıx. Təbin üstə xəçik. Həvin üstünə sonra C variantı da getdi. B variantında da ola bilməz. A variantı da düzgün. Bax, ümumiyyətlə, bax, bu variantlarda heç ümumiyyətlə yerləri də səhv gedib. Görürsən, heç buna heç götürə də bilmirəm. Yəni, variantda elə də ki, sol... Mən həm də E variantında su-du ay olmalıdır, su-aydı da olubdur. Aysa, həm zamanı səhv verib, həm də yerini səhv verib. Görürsən, iki səhv var, onda bir səhv. Bax, ona da diqqətli olun. Sonra hansı sualı? Yenə özünü tapdım. Neçə baxaq, deyin görək. 126. Var ora qədər. Ay, 126-ya baxaq. Kimin sualı deyil, sən sualda de görüm neyə ilə, özün deyil indi, nə görürsən? Demək, burada has var, A variantı getir, have to-dan, have to olanda onda has göstərək. Tələfmə, altına xətini göstərən, aha, has-i gördük. Have to olanda ya did, does olmalıdır deyə, A variantı seçdik, sonra... Y variantı da səhvdir. Burada nevə var? Heç nəsə cümlə inkardadır, amma burada isə cəmdədir. Təsdiqə inkara inkar. Təsdiqə təsdiqə. Sonra I have passed. Burada D da səhvdir, çünki
Xəbərimiz həsdir də, həsi götürməliyik. Həvi həsi qoyub niyə həvi götürürük belə? Eyni sən orada həz görüb həz götürmək şərt deyil də, başa düşdün? Orada şəxsin sən aydır, aya həz götürə bilməli, amma şəxs dəyişib. Sən onu heç onu səhv salma. Bax qulaq as. Biz deyəndə qayda nədir? Əmizar keçmişi vozu. Düzdür? Həv həz keçmişi həd. Düzdür belə deyirdik. Düzdürmü? Du daz keçmişi did. Biz onları həv həz kisə indiki zamandadır. Posta ki orada biz onu şəxsə görə qoyuruq. Başa düşürsən. Məsələn, I have deməliyim. Başqa nə deyə bilərəm ki? Bizə də lazımdır ki, burada ya həzdirsə, demək have də ola bilər. Şəxsə görədir. Başa düşdün? Bax, ona görə cavab elə deyə qalır. Deyir, çıxar, bax, have passive. Özündən sonra fail gəl. Amma bura baxırsan, beynən sizə nə gəlib have həzdən sonra? İsim gəlir. Ay, sağ. Əgər bunları götürsək, beynən seni götürsəydik bizə... Burada ya do olardı, daz olmalı. Çünki Jeremy vardı, daz olmalıydı. So does Jeremy olsaydı, biz burada Berenseni götürə bilərik. Bunun tərcüməsi belədir. Bana. Deyir ki, I have passed my exam successfully. Deyir, mən imtihanımdan uğurla keçdim. So has Jeremy. Elə Jeremy də. Aydındır. Yəni, bax, deyə bilərik də. Desəm, so məsələn deyirəm ki, so have they. Onlar da düzdür. Yəni başa onlar da deyir, yəni keçdi. Aydındır? Elə onlar da. Bax bu, yəni so məsəl deyə bilərəm ki, so have we. Elə biz də. Aydındır? Bax bu mənada olur. Başqa sual? Məndə 128. 128. Aha, de görüm indi, bax, bunu oxşar suallardır, maraqlı suallardır. De görə indi, nə görürsən birinci burada? Mənim biz burada su, du, vi, bizim cümləmiz təsdiqlədir. Ona görə inkarları çıxırıq. C variantında dəznət var, inkardadır. Ona görə C variantı çıxıldı. Sonra indi biz du-ya görə qaytarmalıyıq da cavabı. Burada. Hə, dudaz axtarmalıyıq. Bax, dudaz axtarmalıyıq. Hə də yəni, dudaz elə olmaz, intiza zaman olmalı və onu dudazdan çevirməli. Aha. A variantında she cuts cinnamon. A variantı cuts olsaydı olardı. B variantında Bir dəqiqə. O nəyə görə dedin cuts olsaydı olardı? Düz deyirsən ha. Yəni amma nəyə görə deyirəm? Mən indiki zamanda olmağına görə. Ay, sağ. Üçüncü şəxsən. Bax belə deyim. Bax üçüncü şəxsi she. Düzdür? Bundan sonra kat gəlibsə, kat, put, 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 bu sözlərdə üçündə də eynidir, dəyişir. Üçüncü şəxsdən sonra s yoxdursa bu cür feillərdə, ümumiyyətlə, üçüncü şəxsdən sonra feillərdə s yoxdursa, ya bu səhvdir, düzdür, baxır feilə, ya da bu keçmiş zaman. Kat da qaynaz feildə keçmiş zamanı, çünki keçmişə çevirib də, indiki olsa kat olardı. Ona görə, bax, əgər bunu götürsəydi, a variant olsaydı, burada du yox, did olardı. Aydındır. Bəli, mənim D variantında eynidir hökmüdür. Bax, let. Aha, bax bu da how old üçün şəxsdə, yəni keçmiş zamandır. Üzü. Sonra qaldı bu ilə eyn arasında. Bu ilə eyn arasında qalanda mən burada choose s qəbul etməli idi. Yox. S qəbul etsə tutaq. Yaxşı, o keçir. Choose ümumiyyətlə bilməli ki, choose qaydasız fiil. Choose, chosen. Yadına düşdü? Bəli, mən. Bu ilə özü keçmiş zamanda da çevirib. Sadəcə, let, put, bunlar, cut, bunlar dəyişmir deyə sən onu rahat yadına saxlayıbsan. Amma burada choose, chosen olur da. O özü kökündən dəyişən qaydasız fiillərdir deyə. Həm elə də bilərlər. Sən həm də görürsən ki, es şəkilsi yoxdursa dediyim bayaq dedim. Ya o keçmiş zaman olur üçün şəxsi sonra gəlməyəndə es. Ya da ki, səhv olur. Aydındır. Ümumiyyətlə, hər iki, bax, cümlə düzdür, ha, cümlə düzdür. Diqqətli olun, yəni düzdür. Sadəcə, zaman burada uzlaşmır. Aydındır. Yəni, biz burada çözdən sonra es gəlir deyə, onu çıxa bilmək, ona görə çıxa bilməli yox, ona görə deyil. Yaxşı, yəni səhvi davada dəqiq səhvi olmaq lazımdır ki, nəyə? Çünki bu sual gəlib başqa formada, başqa cür qarşınıza çıxa bilər. Ona görə çöz, qaydası verir, çözün dediyimizə görə keçmiş zaman. Aydındır, diqqətli olaq. Sonra... Cavab qalır, B var.
Has to'da nə tək? Bax, have-dən sonra, has-dən sonra. Have, has-dən sonra. Bir də to gələrsə, isim gələrsə, onu nə ilə əvəz edirik? Has nə? Yox, bayaq dedik. Have-dən sonra to isim gələndə onu do, does, keçmiş zamanda did-dən əvəz edirik. Hə, orada do, does, did-dən əvəz edirik. Başa düşdüm. Has to olduğuna görə güzel do verib də burada. Düzdür mü? Və deyə bilərsən ki, burada həz verir, baxın, olsun ki. Viyə, dunu viyə görə deyirdi. So does she ola bilərdi, o da ola bilər. Yaxsa şəxsə görə dəyişir o. Yəni, do does-dır, həfəz şəxsə görə dəyişir. Onu diqqətli. O zamanlarda inşallah ondan keçəcəkdən. Sonra nəyə baxırıq? 130. Hadi görüm özün. Evet, 130'da cümle, ay sevinim. Ha, 130'da cümle şeydi, təsdiq cümləsidir. İnkarlar çıxırız. 4 çıxdı. 2 də, yox 2 durur, 2 durur. Başım. Bəli, 2 durur, ay sağ ol, 2 durur. Niyəsi deyil? Çünki bat olarsa bir cümlə təsdiqsə ikinci cümləsi inkar olur. Burada da düz deyib. Yəni düzdür. Sonra is good at learning. 5 düzdür. Aha, təsdiqli. İndi burada bax, deməli sən 1 ilə 4-ü çıxıbsan da, elə 1 ilə 4-ü çıxanda avtomatik qalırsın bu. Amma bir şey var. Bəs o zaman mən görüm. Yox axı bir şey deyil. Bu nəsə getdi. Bax burada so is. Biri niyə çıxıb sanki? Aa, mən də deyirəm axı. Mən bir iki bunların. Yox, biz elədən dəqiqləşdik. Mən bir çıxmamışam axı. Learning-in altında işarə eləmişəm. Ay, ay, bir sizə çıxıbsan. Heç olmaz. Təzəm edək. Bax, təzəm edək. Burada ümumiyyətlə əndən sonra gələn s nədir? İzdi yoxsa həzdi? Ya da yəlikdir səncə? Həz. Nətə bilir. Deyir ki, bax, ən good yaxşıdır. Yaxşıdır deyəndə ənin yaxşı var deyir. Yoxsa ən yaxşıdır deyir. Yəni yaxşılar. Ən yaxşıdır. Ay, yaxşıdır deyəndə biz hansı həz götürür, iz götürür. İz götürür. Şurada da izdir. Demək, buradakı nədir? İzdir də. Düzdür, izdir. Və? Elə? Demək, biz burada həzi çıxmalıydı ilk öncə. Bax, həzi çıxdı. Təsdiqdir deyər. Aha, aynı davam elə özünü, biz sizə özün davam elə. Hə, onda 3 çıxır. Hə, 3 çıxandan sonra mən danışım. Bu da getdi. Sonra 4 də getmişdi. 4 də gedəndən sonra yə qalır. Aysa. 4 də niyə getdi? Həmişə dinəm də, yəni. Hə, inkardına görə. İnkardına görə. Aynen, bizə təsdiq lazımdır burada. Bəli. Batamat batda da bir tərəf təsdiq, bir tərəf inkar olur da, yəni tərəf inkar verirsə, izniz düzdür. Aydındır. Sonra başqa sorumuz. 131. De görüm, onu da tez bunu da deyim. Evet, burada Mary-də iz... Həmən ki, sonra bunu oxuşar sualı. Hə, elə izdir. İzi götürürük. 1, 2 düzdür. 3 səhvdir, həz var. Sonra 4 səhvdir, inkar cümləsidir. Qaldı 1, 2, 5. Ya başa düşün, yoxsa oturmaq istəyir. Qəşək gördün, yadında qaldı. Yadında saxla bunlardan. Sonra ikiyə baxırıq baxla. 135. Şey görürüm indi. 135-də cümlə inkar cümləsidir. A səhvdir, ümumiyyətlə. To təsdiq cümlənin sonunda işlənir deyə. Sonra so səhvdir. Təsdiq cümləsidir. Bizə inkar lazımdır. İnkar olanda so to sonra çıxır. Sonra bu səhvdir. İnkardan sonra inkar gəlməz. Yazıdır, yadı. Mən cıyla dının arasında qaldım. Niyə dın arasında qaldım? Eyzer belə bir şey demiş, həmin sinə. Belə bir şey harada görürsün? Eyzer belə bir şey. Eyzerdən başlayan görürsən, heç bax bu şəkildə.
Ayrıca təsif cümləsinin sonunda işlənir, əvvəl işlənməz. Bəli, belə bir şey yoxdur da ümumiyyətlə. Cavab nə qalır? Sivayət. Aydındır. Yəni görmədiyin şey nətər düz olsun, ey? Bəli. Sonra nəyə baxırlar? Mən qutardım. Şöv. Mən bax qutardım.